da bana gelir. Film değil de kuponik reklamları ya da iç çamaşır reklamları gelir. Burası ben kabul edemem yani. Hele onu elememişim bu kadar millete dert olmuşum. Hele gör onlar elesem ne olar? Bas yüksek kararlar teklif etseler necə? Onu fikirləşərəm. Yani tahminen hansı bir məbləğə naz yataq səhnəsinə çəkilməyə razılıq verər yani. Ay yox, yataq səhnəsində çəkilmərəm. Sadəcə iç çamaşır reklamı bəlkə ya, olabilir. İstənilən məbləğə nə qədər verirlərsə versinlər, yataq səhnəsində heç vaxt çəkilmərəm. Yataq səhnəsində çəkilmərəm. Bəs nə qədər bir qanarara çılpaq çəkilərsə, məsələn soyunmağa, yəni razılıq verərsə? Yəqin ki, bir 20 minin, 20 min deyil, 50 minin üstündə versələr yəqin ki. Naz, bu yaxınlarda xəbərlərdə çıxdı ki, bəs yüksək məbləğdə bir evə daşınmasan, aylığı səhv eləmirəmsə 9000 manata yaxın bir